Avropa İttifaqının Azərbaycandakı fəaliyyətinə son qoyula bilər. Beynəlxalq təşkilatının bundan sonra ölkəmizdə fəaliyyəti lüzumsuz hesab edilir. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Kların Ermənistana səfəri çərçivəsində qanunsuz rejimin nümayəndəsi David Babayanla görüşməsi, Qarabağda yaranmış humanitar vəziyyəti, əsirlərin qaytarılması barədə danışması, Minsk qrupu çərçivəsində danışıqların bərpasını gündəmə gətirməsi sülhə təhdiddir. 16 aprel tarixində Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi səfir Kestudis Yankauskas Xarici İşlər Nazirliyinə dəvət edilib. Görüşdə Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Kların bu ilin 14 aprel tarixində Ermənistana səfəri çərçivəsində özünü dırnaqarası Xarici İşlər Naziri kimi qələmə verən qanunsuz rejimin nümayəndəsi David Babayan ilə görüşməsi ilə bağlı səfir Yankauskasa etiraz bildirilib. Avropa İttifaqının xüsusi nümayəndəsi Toyvo Kların münaqişə sonrası bölgədə yaranmış yeni reallıqları nəzərə almayan, kövrək sülhə təhdid doğuran və qarşı tərəfə əsassız gözləntilər verən addımlar atmasının yol verilməz olduğu vurğulanıb. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsinin bu kimi fəaliyyətinin Azərbaycan tərəfinin ona olan etimadını heçə indirdiyi qarşı tərəfin diqqətinə çatdırılıb. Nəzərə alsaq ki, Avropa İttifaqı Ermənistanın 30 ilə yaxın işğalı dövründə də 44 günlük vətən müharibəsindən sonra da ən zəif beynəlxalq oyunçu rolunu oynadı. Baxmayaraq ki, vaxtilə Ermənistan, Gürcüstan və Azərbaycanla bağlı şərq tərəfdaşlığı proqramını irəli sürmüşdü, bu cəhdlər İttifaqın Cənubi Qafqaz üzrə xüsusi nümayəndələrinin ara-sıra verdikləri bəyanatlardan ibarət oldu və beləcə Brüssel üzərinə götürdüyü öhdəliyi tam olaraq yerinə yetirə bilmədi. Artıq Ermənistan-Azərbaycan münaqişəsi başa çatıb, qondarma rejimdə heç vaxt olmayıb və belə bir qurum beynəlxalq təşkilatlar tərəfindən də tanınmayıb. Bəs Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsinin bu məsələləri müzakirə etməsinin səbəbi nə idi? Təsadüfi bir görüş deyil. Böyük ehtimalla səfərdən öncə separatçılarla danışıqlar gedib. Separatçılarındır, Nazir Xarici İşlər Naziri bunun üçün İrvana çağırılıb. Bu sir kimi saxlanılıb. Rəsmi Bakı bu barədə məlumatlandırılmayıb və təsadüfi deyil ki, Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Xarici İşlər Nazirliyinə çağırıb, ondan hesabat istənilir. Çünki bu cür görüşlər, bu cür sirli danışıqlar Avropa İttifaqı, Azərbaycan arasında münasibətlərə zərbə vura bilər. Bu, hər iki tərəfin maraqlarına ziddir. Adətən, keçmişdə ATT Minsk qrupu həmsədirləri bölgəyə səfər edər və separatçılarla görüşərlər. Amma Avropa İttifaqının təmsilçisi münaqişənin həllinə məşğul olmur ki, o separatçıların təmsilçisi ilə görüşür. Ona görə bu cür təxribatlar gələcəkdə də davam etsə, düşünürəm ki, bu çox ciddi şəkildə Avropa İttifaqı Azərbaycan münasibətlərinə mənfi təsir edə bilər. Postmüharibə dövründə belə təmasları Azərbaycan absurd hesab edir. Politoloq Elxan Şahinoğlunun sözlərinə görə nəzərə alsaq ki, bizim Avropa İttifaqı ilə mühüm enerji layihələrimiz var, o zaman bu görüş rəsmi Bakı ilə razılaşdırılmalı idi. Avropa İttifaqı ölkələri Azərbaycan əsas iqtisadi tərəfdaşlar. Bizim Avropaya nəql etdiyimiz qazın ünvanı da elə həmin Avropa ölkələridir. Biz strateji sazişin imzalanmasını arzulayırıq. Amma bu cür təxribatçı adımlarla strateji sazişin imzalanması da ləngiyə bilər. Bu tərəflərə uyğun deyil, maraqlarına uyğun deyil. Qeyd edək ki, Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi postunu tutanlar ilk dəfə deyil ki, regionun problemlərinə bu cür yanaşma nümayiş etdirirlər. 2017-ci ildə də Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi olan Almaniyalı Herbert Zalber də analoji addım ataraq İrəvanda dünyanın qəbul etmədiyi qondarma rejiminin nümayəndəsi ilə görüşmüşdü.